Avrupa İttifakı Şurası'nın prezidenti Charles Michel, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə telefonla zəng etməsi əlaqələrə birbaşa nəzər salınması baxımından önəmlidir. Çünki prezident tərəfindən Avropanın nüfuzlu qurumunun rəhbərinə regiondakı vəziyyət çatdırıldı. Əslində bugünə qədər məndə də bəyən narahatlıq var idi ki, Avropa İttifaqı ümumiyyətlə bütün bu məsələlərə biraz kənardan yanaşır, kənardan fikir bildirir, birbaşa mənbədən fikir öyrənmək istəmir. Amma bu çox yaxşı oldu, çünki Azərbaycan prezidenti də ona indi Qarabağ, Azərbaycanın Qarabağ bölgəsində yaranan vəziyyəti, münaqişənin tam həllindən sonra olan o münasibətləri, yaranan geopolitik vəziyyəti düzgün formada çatdırması, Ermənistanın sərhəddə təxribatlar törətməsini və indi Ermənistanla Azərbaycan arasında sərhədlərin delimitasiyası və demarkasiyası ilə bağlı hazırki vəziyyətlə bağlı geniş ətraflı məlumat verməsi düşünürəm ki, həm də Avropa İttifaqının şurasının prezidentində kifayət qədər normal bir artıq məlumat yaratmış oldu, fikir formalaşdırmış oldu və o da indi onu demək üzv dövlətlərin rəhbərləri ilə təbii ki, bölüşəcək, müəyyən protokollara düşəcək. Bu öz-özlüyündə çox faydalı bir iş oldu. Azərbaycan torpaqlarını azad edib. Hazırda iş ərazilərin bərpası mərhələsindədir. Bu mərhələdə Avropa İttifaqı ərazilərin bərpası, yenidən qurulması prosesində özünü göstərməlidir. 4 Lüksemburq boyda olan, işğaldan azad olunan bir ərazinin bərpası üçün kömək etməlidir. Amma Avropa İttifaqından köməkliklər çox cüzidir, yəni zərrədir, damcı kimi bir köməkliklər edilir. Amma ümumilikdə isə Avropa İttifaqı da münaqişə həll olunarsa, üzərinə çox böyük öhdəliklər götürmüşdür. Həm bərpası üçün, həm iki ölkə arasında münasibətlərin daha da yaxşılaşması üçün öhdəliklər götürmüşdür. Avropa İttifaqının bəlkə də mən düşünürəm ki, özünün təşəbbüsü olmalıydı ki, bir donor konferansı keçirilsin və işğaldan azad olunan ərazilərin bərpası üçün müəyyən vəsaitlər ayrılsın müxtəlif dünya ölkələri tərəfindən. BMT bu təşəbbüs də ola bilərdi, Avropa İttifaqı bu təşəbbüsü göstərə bilərdi. Bax, bütün bunların hamısının düşünürəm ki, danışılması çox vacib bir məsələdir. Torpaqların bərpa prosesində Avropa İttifaqının iştirakı həm də ona görə lazımdır ki, Azərbaycanla İttifaqı bir neçə məsələlərdə birgə iştirak birləşdirir. Azərbaycan bilirsiniz ki, Avropa İttifaqının təşəbbüsü ilə yaradılan Şərq tərəfdaşlığı proqramının bir üzvüdür. Yaxında bununla bağlı yeni bir summit keçiriləcək və Azərbaycan tərəfinin də bununla bağlı demək müzakirələrdə daha fəal iştirak etməsi arzu olunandır. Bu məsələnin də müzakirə edilməsi Azərbaycan üçün faydalıdır. Düşünürəm ki, Azərbaycanla Avropa İttifaqı arasında yeni sənədin imzalanması çox vacibdir. Onun üçün də Azərbaycanla Avropa İttifaqı arasında həm şərq tərəfdaşlığı çərçivəsində, həm də iki tərəfli, demək o strateji sənədin, əməkdaşlıq sənədinin imzalanması da çox vacibdir. Çünki bütün bunlarda həm də Azərbaycanla Avropa İttifaqı arasında viza rejiminin aradan qaldırılması məsələsi var. Avropa İttifaqı ilə Azərbaycan əlaqələrinin digər istiqamətində də iqtisadiyyat amili var. Azərbaycan kifayət qədər məhsullar istifadə edir, həm ekoloji təmiz, həm də ki, müəyyən mənada rəqabətə davamlı məhsulları da var. Bir vaxtlar Azərbaycana Avropa İttifaqı 6000 addan daha çox məhsulun Avropa İttifaqına güzəşli şərtlərlə demək göndərilməsini təklif etmişdir, bu qüvvədədir. Mənə belə gəlir ki, bax, bütün bu məsələlərin geniş bir spektrdə müzakirəsinə ehtiyacı var ki, Avropa İttifaqının bazarı Azərbaycan üçün də açılmış olsun. Xatırladaq ki, Avropa İttifaqı Şurasının prezidenti Charles Michel Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə telefonla zəng edib. Söhbət zamanı Azərbaycan və Avropa İttifaqı arasında əməkdaşlığın inkişafından məmnunluq ifadə olunub. Bir neçə istiqamətdə müzakirələr aparılıb.